Her vaktiniz hayırlı olsun. Bugün sizlerle bir tecrübemi paylaşmak isterdim. Kimin evinde paltar yuyan varsa bu videoya dikkatle baksın ve onlar da faydalanır inşallah. Demek paltar yuyanlarda bir 4 ilden 5 ilden sonra belə bir ləkələr əmələ gəlir, pas ləkələri yaranır. Ən çox qapının aşağısında ve paltar yuyanın sol tərəfində, yəni bu paraşok tökülən hissənin yanında, aşağısında pas ləkələri yaranır. Hələ bunun içi bundan da yanıb, daha pisdir. Orasını göstərirəm inşallah. Demək, bunların hamısının səbəbi paltar yuyana tökülən suyun burada demək bu yağış kimi su tökülür. Və bir 4-5 ildən sonra bu su başlayır, həmən deşikləri tutulur və bu su təzyiqlə gələn su kənarlara sıçramağa. Və sıçrayın nəticəsində belə bir pas ləkələri yaranır. Bu da içərdən tökülür çox vaxtı. Onu görmək olmur. Və bir vaxt paltar yuyan işlərini görsən yeri su olur. Və yaxud da ki aşağısından xırda nəzik su axır. Sifdə bilinmir. Tədricən işləndikcə o pas ləkələri artdıqca görünür. Mən bunu gec tətbiq elədim. Artıq paltar yuyan çox hissəsi paslayırdı. Amma yenə də bu işin başlanğıcında olan hələ ki paslamayan paltar yuyanlarda bunu tətbiq eləyə bilərsiniz. Bunun üçün nə etmək lazım? Bunun pulsuz bir həll yolu var. Bizə lazım olan sadəcə belə bu iki şlanqın girə biləcəyi bir dənə 25-27 santlıq bir dənə turba ilə bunu həll eləmək olur şlanqla. Su şlanqıdır bu. Demək bunun üçün nə edirik biz? Paraşok qabını sökürük burada. Paraşok qabının arxasında bu şlanq keçəcək bir deşik açırıq. Və o buradan gələn iki dənə şlanqı bu turbaya qoşub o deşikdən də birbaşa bu barabanın içinə göndəririk. Və nəticədə paltar yuyandan gələn oradan təzyiqli gələn su birbaşa barabanın içinə gedir və paltar yuyan heç yerinə sızmır. Bu çox vaxt platanda yanmağına səbəb olur. Çünki su sıçrayır buradan. Buralarda görürsünüz pas ləkəsidir. Buradan da gedir. Əgər paltar yuyan düzgün quraşdırılmayıbsa oradan zamoka tökülür. O da beyni yandırır. Və yaxud buradan gedir platanı yandırır. Ona görə yəni bu qədər problemin sadə bir həlli var. Siz də bunu tətbiq edib yəni paltar yuyanı belə paslanmağının qarşısını ala bilərsiniz. İndi bunu mən qoşum, siz də baxın. Demək paltar yuyanı bu qarışıq bölməsinə qoşulan su şlanqlarını, xamutunu çıxardıb bunları bu turbanın içinə qoşuruq. Ondan sonra bunu da buradan, oradan açdığımız deşikdən keçirdirik içəri. Demə belə keçirdirik bunu içəri, basırıq belə. Sonra bunu qatlayıb salırıq barabanın içində. Bunu çox uzun eləmək də olmaz, qeyb orada barabana dəyə bilər. Və salam, bu qədər. Daha buradan gələn su, bax iki şlanqı birinə calamışam. Oradan gələn su birbaşa içəri gedir, deyəm, iş buradan yana axıntı da vermir. Lapın böyrünü silikon və yaxud nəsə kley vura bilərsiniz, amma mən artıq bir ildir, iki ildir belə də işlədirəm, yana axıntı olmur. Oradan gələn su birbaşa paltar yuyanın içində tökülür. Paraşoku da hər dəfə yumamışdan əvvəl barabanın içində qoyursunuz, o da bura ərf yığılmağın qarşısını alır. Bunu mən bir dəfə açdım. Bu paraşok qabını söküb, bunu için silikonla her yerini silikonladım. O calaqlarıdır, kənarlarınıdır. Burada pəncərə kimi yer var dövründə. Oranı da hamısını bağladım. Ama onda efekt olmadı. Yenə də axdı. Axır məcbur belə bir şey elədim. Və bununla da məsələ həllini tapdı. İndi mən bunu paltar yuyanı spiralını dəyişmək üçün sökmüşəm. İndi sizə bunun içini də göstərəcəm. Görürsünüz, buralar da paslayıbdır. Geçsin.
Görürsünüz paltar yanı yalnız sol tarafı. Yani paraşok tökülen hisseden paltar yön təmiz çürüyür. Ama sağ tarafı ise olduğu gibi təmiz kalır. Bunu spiralını değişmek için sökmüştüm. Bu kadar. İnşallah ki sizlere de faydalı olar. Yani bunu eləməkdən qorxmayın. Onsuz da bu təzə maşın deyir. Bugün əliyə vurmursan ama 3-4 ildən sonra təzə maşından əsər alamət kalmır. Ama bunu vaxtında eləsəniz yani böyle paslanmalar olmaz inşallah. Bak, sağ tərəfində hiçbir şey yoxdur. Paslanma yoxdur. Ama sol tərəfindən başlayır. Hər yeri paslayır. Çünki su buradan yuxarılardan bir müddət sonra başlayır kənarlara vurmağa. Onu ne kadar silikonluyorsan yine de haradansa axıdır. Ancaq belə olanda su birbaşa barabanın içine tökülür. Ve hiçbir sızmalara yol vermir. Sağ olun.